Hər kəs dilinə nəzarət eləsə, əziz olar. Dil elə bir üzvdür ki, insanın izzətini aradan aparır. Görmüşsünüz, məsələn, adam var, acı dil adamdır. Şirin danışa bilmir də, dilinə şirin kəlmələr gəlmir. Adam var, dili ilə sancan adamdır. Danışanda görürsən ki, insanı elə kəlmələr deyir, insanı sancır. Və yaxud adam var, söyüş söyən adamdır. Adam var, təhqir eləyən adamdır. Elə danışanda xoşlayır ki, qarşısındakını belə əssin. İnsanlar da ondan ehtiyatını saxlayırlar belə adamlardan. Məsələn, biri bilsə ki, bu acı dil adamdır, görürsün, qarşı tərəf belə adamlardan ehtiyatını saxlayırlar. Ki, bununla işin olmasın, bu dəqiqə təhqir eləyəcək. Məsələn, bu dəqiqə dilinə yaxşı söz gəlməyəcək. Peyğəmbərimiz buyurur, ən bədbəxt insan o adamdır ki, cəmaat onun dilindən qorxub ona hörmət eləyir. Düzdür, hörmət eləyirlər. Məsələn, gəldi, hörmətlə danışır, bəli, buyurun, çox hörmətlə danışır. Amma o hörmətli adamdır deyə yox, dilindən qorxurlar.